Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 80, sual 2. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Bərabərliyin solunda və sağında ədədlər verilmişdir. Biz bərabərliyin solunda müəyyən əməlləri yerinə yetirməli və bərabərliyin sağındakı ədədi əldə etməliyik. Biz bu şəkillərə müəyyən əməl kimi baxmalıyıq, amma bu əməl elə bir əməl olmalıdır ki, bunu bütün sətirlərə tətbiq edə bilək. Çünki şəkillər sətirlər üzrə eynidir. Əgər biz bu şəkillərə çıxma əməli kimi baxsaq, bir sıra əməllər meydana çıxar, bunları yerinə yetirməyə başlayaq. 17 çıx 6 bərabərdir. 7 çıx 6 1, digər bir olduğu kimi yazılır. İlk əməlimiz doğrudur. İkinci əməlimizə baxaq. 16 çıx 4 bərabərdir. 6 çıx 4 2, bir olduğu kimi aşağıya yazılır. Bu da doğrudur. Üçüncü əməlimizə baxaq. 19 çıx 15 bərabərdir. 9 çıx 5 4, 1 çıx 1 0. Burada da doğru nəticəni əldə etdik. Deməli, bizim seçdiyimiz bu qayda doğrudur və biz bunu 4-cü misalımıza da tətbiq edə bilərik. 16 çıx 7 bərabərdir 9. Deməli, sual bərabərdir 9. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.